Birisi vəfat etdi, bu xəbəri uşağa nə vaxt və necə vermək lazımdır? Biraz özümüzə gərək uşağa sonra deyərik mi, yoxsa elə uşaq da bu xəbəri bizlə bir yerdə öyrənməlidir? Bu videoda uşağa ölümü necə izah eləmək lazımdır bu barədə danışacağıq. Başlayaq. Əvvəlcə onu deyim ki, uşağa ölüm xəbərini verməyə gecikdirməməliyik. İnanın, uşaq sizin həmişəki siz olmadığınızın fərqinə varır. Uşağa heç nə başa düşmür kimi yanaşmayın. Məsələyə əvvəla yaş dövrlərinə görə baxmalıyıq. Burada 3 yaş dövrü üzrə bölgə aparacaq. Birincisi 0-6 yaş, ikincisi 6-12 yaş, üçüncüsü 12 yaşdan yuxarı. Bu yaş dövrü uşaqların psixi inkişafına, beyin inkişafına, anlaq səviyyəsinə görə müəyyənləşir. Beləliklə, başlayaq 0-6 yaş dövrünə. 0-6 yaş deyəndə burada birinci onu dəqiqləşdirək ki, söhbət 3-6 yaş arasından gedir əslində. Çünki 3 yaşa qədər o onsuz da başa düşmür, soruşmur. Yəni burada hər hansı bir izah vermirik. Ona görə söhbət daha dəqiq 3-6 yaş arasından gedir. Əziz dostlar, təfəkkürün iki forması var. Konkret təfəkkür, mücərrəd təfəkkür. Konkret təfəkkür konkret isimlərlə ifadə olunur. Mücərrəd təfəkkür isə mücərrəd anlayışlarla. Məsələn, bu yaş dövründə uşaqlarda mücərrəd təfəkkür inkişaf etmədiyinə görə uşaq ananın nə demək olduğunu bilər, amma analıq hissinin, analıq duyğusunun nə demək olduğunu bilməz. Dostun mənasını bilər, dostluq anlayışını bilməz. Qələmi atar, qələm yerə düşər, amma yerin cazibə qanununu idrak etməz. Bir növ qabığı anlayır, amma içindəki mənanı hələ dərk eləyə bilmir. Deməli, bu yaşda uşaqlara ölümü uzun-uzadı mənəvi mənalarla izah eləmək düzgün olmaz. Bəziləri burada dini terminlərdən çox istifadə edir. Başa düşürəm, çarəsizlikdən də amma düzgün deyil. Məsələn, atası vəfat edib uşağın cənnətə getdi, mələklər apardı, Allah yanına çəkdi, Peyğəmbərin yanına uçdu, uzaq səfərə çıxdı kimi ifadələr. İndi bir düşünün, o uşaq tərəfindən baxın məsələyə. Mənim atamı mələk apardısa, mən o mələyə ömür boyu düşmən olaram da, elə deyil. Atamı məndən niyə alıb apardı ki? Ya da cənnətə getdi atam. Necə getdi? Öldü getdi. Onda mən də bir dənə ölüm gedim soruşum görüm ayata bizi qoyub hara getdi. Görürsüz, bax, sırf uşaq kimi düşünəndə bu ifadələr özüm həqiqi mənasından necə qopur. Ki bir şeyi də deyim, biz həmişə uşaq tərbiyəsində deyirik ki, nə olur olsun uşağa yalan danışmaq olmaz. Burada bir yalan da var. Atam cənnətə getdi. Nə bilirsiniz hara getdi? Bu da ayrı bir məsələ. Deməli, elə isə bu yaşda uşağa ölümü necə izah edəcəyik? Deyəcəyik ki, öldü və ya vəfat etdi, rəhmətə getdi. Bu qədər sadə. Bunu da mümkün qədər fizioloji proses kimi danışacağıq. Dedim axı, ölümün hikməti, səbəbi kimi məsələlər üzərində durmayacağıq. Öldü, yəni biz nəfəs alırıq, orqanlarımız işləyir, onun bu orqanları işləmədi, dayandı və öldü. Əslində, uşaq o vaxta qədər ölümün nə olduğunu müəyyən mənada bilir, bunu da unutmayaq. Yəni, yanında mütləq bir quş ölüb, böcək ölüb, bunları görüb və bunlar da əslində o anlarda bir fürsət kimi dəyərləndirilə bilər uşağa ölümü izah eləmək üçün. Beləcə, qısa, konkret ifadə edirik, uzatmırıq. Uzun-uzadı izahatlar, təsəllilər vermirik. Əsas məsələ uşağa ölümü izah eləməkdən çox onun yanındakı davranışlarımızdır. Biz böyüklərə də bunu edirik. Yəni adam çox doğma, yaxın, əziz adamını itirib, deyək ki, ağlayır, hətta yüksək səslə ağlayır, şok yaşayıb da adam. Biz o saat nə edirik? Onu sakitləşdirməyə çalışırıq. Özünə lal, olan şeydir, bu qədər ağladım, bəsdir kimi ifadələr. Demirəm, bunları yaxşı niyyətlə edirik, amma düzgün eləmirik. Burada məqsəd o yas duyğusunu basdırmaq, bir an öncə adamı normal həyata qaytarmaqdır. Hətta bizə müraciət edən adamlar olub ki, göndəriblər, get biraz psixoloqla danış, sakitləş. Mən də demişəm ki, psixoloq insanın duyğularını basdırmaq, onu həmişə xoşbəxt hiss elətdirmək üçün deyil ki, kədər insanlıqdır, kədərlənmək insan olmanın əlamətidir. Yaşayın bu duyğunu, yaşayın, sizə hansı mesajı verməyə gəlib, onu düzgün oxuyun, vaxtı çatanda da xoş bir şəkildə yola salın geçsin. Hə, bu mövzuda psixoloq sizə bələdçilik eləyə bilər, amma heç kim sizin kədər duyğusunu yaşamağınıza mane olmamalıdır. Psixoloji sağlamlıq, acı, kədər kimi duyğuları hiss etmək deyil, əksinə insana verilmiş bütün duyğuları azad bir şəkildə hiss edə bilməkdir. Uşaqlarda da eyni qayda olmalıdır. Atası ölən 4 yaşında uşağı parka aparmazlar. Onun atası ölüb, nə işi var parkda? Hə, desəniz ki, böyüklər özlərini apara bilmirlər, yas yerində ağlayanda başlarını, gözlərini cıracaqlar. Ona görə oradan uzaqlaşdırıq ki, uşaq belə görüntüləri görməsin. Bu da böyüklərin problemi. Kaş ki, məsələn, atası rəhmətə gedən uşaq anası ilə birlikdə o duyğuları yaşasa. Başqa bir yalan da belə olur. Atan uzağa getdi. Yəni sanki qayıdıb gələcək. Yox.
gəlməyəcək. Uşağı aldatmaq, onun duyğuları ilə oynamaq olmaz. Aranızdakı güvən bağı elə zədələnər ki, bir daha da onu bərpa edib qutara bilməzsiniz. Güvən demişkən, əsas qırılma harda olur? Ana bir söz deyir, nənə bir söz deyir, bibi o tərəfdən uşağı aparıb başqa yerdə başqa söz deyir. Bax, burada diqqətli olun. Ya hamı eyni sözü desin, yəni necə demək lazımdırsa elə. Ya da uşaq soruşanda bir nəfərə yönləndirsinlər ki, məsələn, get anan sənə başa salacaq. Yoxsa burada güvən duyğusu zədələnməz, yerlə yeksan olar. Bizim tövsiyəmiz odur ki, uşaqla bu mövzuda ya atası danışsın, ya da anası. Əgər uşaq ata-anasını birlikdə itiribsə, o zaman ona ən yaxın olan, yəni uşağın özünə ən yaxın hiss elədiyi qohum uşaqla bu barədə söhbət edə bilər. Uşaq hansı duyğuları yaşayırsa, onunla bu barədə söhbət eləmək, onu anlamaq, onu dinləmək lazımdır. Məsələn, agressiv bir şəkildə darıxıram, onu istəyirəm, dedi. Bu zaman neyniyəcəyik? Aa, darıxırsan, mən də darıxıram. İstəyərdin indi burada olsun, hə? Ah, kaş ki, kimi ifadələrlə onun duyğularını əks elətdirsək, belə deyək də, ürəyindən xəbər versək, o qədər gözəl olar ki. Bu yaş dövrü ilə bağlı son qeydim 0-6 yaş dövründə uşaqları qəbirstanlığa aparmaq, qəbirlə tanış etmək, dəfin mərasiminə aparmaq əsla düzgün deyil. Sonra fərqli psixi problemlər özünü göstərir. Gəlin indi 6-12 yaşa. Bu yaşda mücərrəd təfəkkür yavaş-yavaş inkişaf etməyə, formalaşmağa başlayır. Amma inkişafını tam başa çatdırmadığı üçün hələ yenə mənəvi söhbətlər eləmirik. Bu yaş dövrü ilə 0-6 yaş dövrünün əsas fərqlərindən biri budur ki, 0-6 yaş dövründə olan uşaqlara öldü, rəhmətə getdi, vəfat etdi kimi ifadələr işlədəndə çox da üstünə düşməyə bilər. Çox sual verməyə bilər. Bu yaşda isə uşaqları daha çox bu maraqlandırır. Öldü, hara getdi? Amma yəni biz yenə cənnətə getdi, göylərə uçdu kimi ifadələr işlətmirik, çünki ölən adamın hara uçduğunu bilmirik. Burada ən sadə cavab budur. Hara getdi? Bilmirəm. Çünki mən heç vaxt ora getməmişəm, axı hardan bilim? Bu yaş dövründə də dəfin mərasimi olmaz. 11-12 yaşı keçibsə apara bilərik, yenə də uşağın temperamenti burada əsas rol oynayır. Yəni, çox qorxan, təşvişli bir uşaqca aparmayın, lazım deyil. Bir də bu dövrdə uşaq səbəblərlə də maraqlanır. Yəni, məsələn, soruşur ki, niyə öldü? Biz burada çalışmalıyıq ki, hər hansı bir səbəbi ölümün əsas səbəbi kimi göstərməyək. Yəni, əgər desək ki, xəstələndi, öldü, uşaq həm özü xəstələnəndə, həm də ailə üzvlərindən, sevdiyi insanlardan hər hansı birisi xəstələnəndə narahat olmağa, gərginlik yaşamağa başlayacaq. Dedim axı, mücərrəd təfəkkür olmadığına görə ümumiləşdirməyə meyilli olacaq. Yəni, o xəstələndə öldüsə, bu da indi xəstədə ölə bilər. Anasının adı başı ağrıyanda biz onun içində nələr çəkdiyini bilə bilmərik. Ona görə də uşaq bizdən səbəbi soruşanda bunu konkret bir səbəbə bağlamayacaq. Duyğularınızı uşaqdan gizlətməyə çalışmayın. Əziz bir adamınızı itirdiniz deyə gözyaşı tökmək, ağlamaq zəiflik deyil. Onunla qurulan bağın gücüdür. Yəni, burada çəkinəcək heç nə yoxdur. Uşaqla birlikdə, bax, xüsusilə 6-12 yaşlı uşaqlarla birlikdə bu duyğuları yaşaya bilərsiniz. Təbii duyğunuz nədirsə onu rahatlıqla yaşaya bilərsiniz. Bununla uşağa duyğuları bastırmaq yerinə onu yaşamağın daha sağlam bir yol olduğunu da öyrətmiş oluruq. Gəldik 12 yaşdan sonraya. Bu dövr artıq mücərrəd təfəkkürün inkişaf etdiyi, uşağın maddənin fövqündə mənanı da başa düşməyə, idrak etməyə başladığı bir dövrdür. Yəni, yavaş-yavaş bəzi məsələləri izah eləmək olar. Təbii, bu da sizin inancınız, dəyəriniz nədirsə ona görə olacaq. Sonda bunu da deyim, əgər uşaq birisini itirəndən sonra çox uzun müddət, yəni dəqiq desək 6 aydan çox bir müddət ərzində hələ də belə deyək qəbul eləyə bilmirsə, bu şəkildə yaşamağa çətinlik çəkirsə, ölüm arzuluyursa, o zaman da peşəkar bir dəstək ala, yəni fərdi şəkildə psixologa müraciət edə bilərsiniz.